Hər bir günahsız Azərbaycan ordusu nümayəndəsinə şəhid adı verilməlidir. Onlar şəhidlərin, şəhid ailələrinin gördüyü imtiyazları görməlidir və onların təbii ki adlarının təmizlənməsi istiqamətində də addımlar atılmalıdır. Eyniylə də təbii ki xain damğası ilə zamanında məhkum olmuş şəxslərə istər maddi, istər mənəvi təzminatlar ödənməlidir. Onlardan dövlət üzrxahlıq eləməlidir. Və bundan sonra artıq biz deyə bilərik ki, biz hüquqi dövlətdə yaşayırıq.